Şəmkir rayonunda Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində silsilə tədbirlər davam etdirilir. Rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə növbəti ağac əkmə aksiyası keçirilib. Rayon İcra Hakimiyyətinin başçısı Rəşad Tağıyevin də iştirak etdiyi aksiya çərçivəsində əvvəlcədən müəyyən edilmiş ərazilərə torpaq iqlim şəraitinə uyğun daha 4000 ədəd şam, çinar və göyrüş ağacları əkilib. Əkilən ağacların suvarılması təmin edilib. Küləkdən qorunması üçün qoruyucu dirəklər basdırılıb. Qeyd eləyək ki, Şəmkirdə Yaşıl Dünya naminə həmrəylik ili çərçivəsində ötən həftə keçirilən aksiyada 3500 ədəd ağac əkilib. Nəzərdə tutulan 14000 ağac aksiya çərçivəsində əkilib yekunlaşacaq. Məqsəd burada Yaşıl Dünya naminə il çərçivəsində ekoloji həyatın təmizliyi, gələcək nəsillər, gənc nəsillər ekoloji baxımından təmiz həyatın bəxş edilməsidir. Həmrəy olaraq hər birimiz könüllü ağac əkmə aksiyasında iştirak edirik. Çünki bilirik ki, əkdiyimiz hər bir ağacı gələcəkdə bizim övladların xeyrinə rahat həyat yaşaması üçün, o təbii oksigenin varlığı üçün hər birimizə vacibdir.